Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Xalqlar Dostluğu metrosunda bir otaqdan üç otağa peritelk olunmuş mənzil təqdim eləyəcəm. Mənzil Medical Plaza'nın yanında yerləşir. Bura mənzilimizin zalıdır, gördüyünüz kimi. Qabağında heç bir bina yoxdur. İstilik sistemi mərkəzidir. Giriş hissəsi, mətbəx və hamam tuvalet hamısı isti poldur. Bura mənzilimizin zalıdır. Zalda büyük bir pəncərə qarşılayır bizi. Gördüyünüz kimi qabağına heç bir şey örtmür. Tam cənuba baxır, dənizə baxır. Burada belə bir uşaq yataq otağı düzəldiblər. Balaca. İstilik sistemi radiatoru da var burada. Kombinə radiatoru. Bura mənzilimizin giriş hissəsidir. Bura mənzilin böyük yataq otağıdır. Həm zaldan, həm yataq otağından mətbəxə çıxışı var. Mətbəxin öz ayrıca pəncərəsi var. Bura hamısı isti poldu. Gördüyünüz kimi Babək prospektinə baxır. Mənzərəsi superdir. Evin qarşısında heç bir şey örtmür. Bütün aksesuarlar var. Kombi quraşdırılıb. Kondisioner quraşdırılıb. Mənzilin ümumi sahəsi 70 kvadratdır. Kupça da 53-dür. İşte kolun kollektorudur. Bura mənzilin gördüyünüz kimi hamamıdır. Bura isə ayaq yolusudur. Bunlar hamısı isti poldur, hər ikisi. Burada balaca bir şikaf yığılacaq. Qiymət çox münasibdir, aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.